Azərbaycanda indiki dövrə olan məhdudiyyətlərin əhalinin qorunma tədbirlərinə riayət etməsi hesabına yoluxma sayında ciddi artım müşahidə olunmur. Xəbər zamanı xəbər verir ki, bu sözləri ərazi bölmələrini idarə etmə birliyi, işçi qrupunun üzvü həkim-infeksionist Nilufər Məmmədova deyib. İnfeksionist bildirib ki, vaksinasiyaya göstəriş olan şəxslərin qısa müddətdə vaksinasiya olunmaları COVID xəstələrinin ağırlaşmalarının qarşısını alacaq. Məktəblərə, təhsil müəssisələrinə qoyulan məhdudiyyətlər, qapanmalar düşünürəm ki, yoluxma sayının artmasının ciddi şəkildə qarşısını alıb. Ona görə də hazırda bizim üçün elə bir təhlükə yoxdur. Amma yenə də bu insanları rahatlatmamalıdır. Yoluxma sayının stabil rəqəmlərdə qalması insanları aldatmamalıdır. Yenə qorunma qaydalarına əməl etməkdə davam etməliyik. Maska, əl gigiyenası, sosial məsafə və qapalı məkanlardan uzaq olmaq, kəskin yoluxmanın qarşısını almaq üçün ən mühüm qorunma qaydalarımızdır. Təbii ki, vaksinasiyaya göstəriş olan şəxslərin də qısa müddətdə vaksinasiya olunmaları xəstəliyin ağırlaşmalarının və ölüm səviyyəsinin inməsinə, stasionar yatışlara ehtiyacın azalmasına səbəb olacaq. Hazırda Azərbaycanda Türkiyədəki kimi tam qapanmalara ehtiyac olmadığını düşünürəm. Eurohome tikinti materialları bazarının direktoru Samir Məmmədov hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. O, yanğın təhlükəsizliyi ilə bağlı qaydaları pozduğuna görə Binəqədi rayon məhkəməsinin qərarı ilə həbs edilib. Xatırladaq ki, sonuncu dəfə 12 may 2020-ci il tarixində Bakı şəhərinin Binəqədi rayonunda Eurohome tikinti materialları bazar ərazisində yanğın hadisəsi baş vermişdi. Xəbər verdiyimiz kimi, ötən gün koronavirustan dünyasını dəyişən əməkdar artist Baloğlan Əşrəfov dəfn edilib. Sənətkarımızın vəsiyyətinə əsasən o valideynlərinin yanında dəfn olunub. Dəfindən fotoları təqdim edirik.